Son günlər sosial mediada Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərində uşaqlardan əsgər kimi istifadə etdiyini nümayiş etdirən videolar geniş yayılıb. Təxminən 30 ildir ki, Azərbaycan Respublikasında 100 minlərlə uşaq Ermənistanın davamlı təcavüzündən və bunun uzunmüddətli təsirlərindən əziyyət çəkir. Ancaq göründüyü kimi, Ermənistan nəinki Azərbaycanlı uşaqların hüquqlarını pozmağa davam edir, hətta erməni uşaqlarının da hüquqlarını pozmaqdan çəkinmir. Ermənistan hərbi əməliyyatlarda uşaqlardan istifadə etməklə mülki əhalinin qorunmasına dair 4-cü Cenevre Konvensiyası və uşaqlar xüsusi hörmət obyektinə çevrilməli və hər cür ədəbsiz hücumdan qorunmalıdır deyən 1-ci əlavə protokolun uşaqların müdafiə olunması zəmanətini kobud şəkildə pozur. Ermənistan bu cür hərəkətləri ilə BMT-nin Uşaq Hüquqları Konvensiyasında uşaqların silahlı qarşı durmaya cəlb olunmasına dair fakultativ protokolunda, xüsusən də 1-ci və 2-ci maddələrində təsbit olunmuş uşaq hüquqlarını kobud şəkildə pozur. Uşaqları döyüşçü kimi istifadə edərək Ermənistan onları əsas hüquqlarından, xüsusən yaşamaq və qoruma hüququndan məhrum edir. Çünki uşaqlar döyüşçülər kimi hərbi hədəf ola bilərlər. Özünü təhlükəsizlik məktəblər haqqında bəyannamənin müdafiəçilərindən biri kimi təqdim edən Ermənistan məktəb binalarını hərbi məqsədlər üçün istifadə etməkdən belə çəkinmir və bununla da gələcək nəslin qorunmasına hörmətsizliyini bir daha nümayiş etdirir.